Uşaqlar, polyar və qeyri-polyarını öyrəndik. Dedik ki, bir də toxunuram, çünki artıq başqa bir hissəyə keçəcəyik. Məsələn, H ilə H arasında olan dedik qeyri-polyar rabitə idi. Amma H ilə flyor arasında olan polyar rabitə idi. Qarışdırmayın. Bu oldu qeyri-polyar, bu da oldu polyar. Polyar taxıl deməkdir. Bu qaldı köhnədə. İndi keçirik əsas yeni mövzuya. Zəhmət olmasa səsləri bağlayırsınız. İndi bax yenə deyirəm, bu rabitənin növləri idi. Rabitənin növləri, polyar və qeyri-polyar. İndi isə uşaqlar molekulun növləri olaraq, polyar və qeyri-polyar molekulları öyrənəcəyik. Polyar və qeyri-polyar. Hamı səsi bağlayır, Gülay səsini açır. Gülay buradasan? Rabitənin deməli. Hə, Gülay. Qalan hamısı səsi bağlasın zəhmət olmasa. Rabitənin növlərini öyrəndik ki, qeyri-polyar nə idi, polyar nə idi. İndi molekulun polyar və qeyri-polyar olduğunu necə təyin edək? Məsələn, aramızda kurs yoldaşlarımız var, 10-cu sinifi bitirib 11-ə keçənlər, hətta 11-i bilmirəm, bitirənlər varmı, məzun olanlar. Onlar bilməlidirlər ki, daha doğrusu bilirlər, bəlkə də unutmuş ola bilərlər. Rabitə kimi molekulunda polyarlığı və qeyri-polyarlığı var, Gülay. Bunu necə fərqləndirəcək? 2 dənə nümunə yazıram. SO2 maddəsi yazıram. Bir də SO3 maddəsi yazıram. İzaha bax, bu ikisinin üstündə izah edəcəm. Hətta yaxşı olar ki, mən bir dənə vərəq açım burada əlavə. Qarışıqlıq olmasın deyə. Bunun üstündə izah edək. Aha. Deməli, nəyin üstündə izah edəcək Gülay yoldaşlarımıza? SO2 və SO3 maddəsinin üstündə. İndi sən mənə de görüm Gülay, SO2-nin quruluşunu mən necə çəkərəm? SO2-nin quruluşunu. Bir S çəkərəm. Digər ortada yazılır. S çəkirik, qıraqlarında oksigen. Bəli, qıraqlarında oksigen çəkirəm. Biri buradadır oksigenin. Oksigen bir sanki ikəli olur da, biri də buradadır. İndi SO3-ü çəkməliyəm. S çəkirəm. 3 dənə oksigenimizi istədiyimiz yerdən çəkək. Oksigenin də ikəli var deyəm. 2 dənə əl çəkirəm. İndi uşaqlar, əslində qalsa rabitə olaraq, bax yazıram, not yerinə yazıram. Rabitə olaraq burada gördüyünüz bütün rabitələr nədir Gülay? Polyar yoxsa qeyri-polyar? Gördüyün bütün xəttlərin hamısı nədir? Bütün rabitə olaraq hamısı, bəli, polyardır. Çünki S və O-ların arasındadır da, ayrı-ayrı elementlər olanda paxıllıq olur. Polyar rabitə, hamısı polyar rabitədir. Amma sualda sizdən rabitədir. Sualda rabitəni istəmirəm bu dəfə. Sualda molekulun polyar yoxsa qeyri-polyar olduğunu istəyirəm. Bunu necə yanaşacaqsınız? Uşaqlar, bundan qabaqki bölmə, dövrü qanun bölməsini öyrənən şagird bilir ki, kükürt 6-cı qrup elementidir. Oksigen yarım qrupunda, oksigen altında yerləşir də kükürt. 6-cı qrup elementlər bu ilki 9-lar bilir. Oksigen, kükürt, selen, tellur, polonium, elə deyilmi hər kəs? Kükürt 6-cı qrup elementidir. Və kükürdün 6-cı qrup elementi olmağı nə deməkdir? Gülay, axırı NS2, NP neçədir? NP 4-dür. Ay, sağ ol. Yəni, bunun varı yoxu, sonuncu təbəqədə 6 dənə elektronu var. Bu 6 dənə elektronun, Gülay, bax, birini buna sərf edib, birini buna sərf edib, birini buna sərf edib, birini buna sərf edib. Amma yerdə ikisi qalıb. O ikisi də buralardadır, elə deyilmi? Və əgər istifadə olunmayan elektron cütü varsa, istər-istəməz burada bir çəkim gücü, onu belə deyək də, simmetriyasını pozur, çəkir o tərəfə. Yəni, burada uşaqlar, səncə, indi daha doğrusu uşaqlar yox, elə Gülay sən deyirəm, digər uşaqların səsi bağlı qalsın əli. Səncə, bu molekulda paxıllıq qüvvəsi olar, yoxsa yox? Bunlarda polyar molekuldur. Bəli, paxıllıq qüvvəsi olar, çünki çəkən yeri var. Çəkən yeri var buna. Bu olacaq demə molekul olaraq da, rabitə olaraq da polyar molekul. Deməli, rabitə olaraq onsa sağımda da, solumda da, həm SO2-də, həm SO3-də rabitə olaraq polyar idi. Çünki S və O-lar ayrı-ayrı elementlər. Amma molekul olaraq SO2-ni götürürəm polyar molekul. Gəlin də SO3-ə baxaq. SO3-də kükürdün 6 dənə elektronun, axı dedim ki, sən 6-cı qrup elementidir, müəllim. Valent elektronu 6 dənədir. İkisi burada. Hər iki elektron müəyyən oksigenə gedir. Bəli. Ona görə orada boş elektron qalmadığına görə bu qeyri-polyar olur. Yəni, burada çəkən bir şey yoxdur. Hamısının arasında neytral elektron cütləri paylanıb. Yəni, bunu dartan, belə deyək, simmetriyasını pozan bir qüvvə olmadığına görə, bunu molekul olaraq qeyri-polyar molekul götürürük. Yaxşı. Deməli, uşaqlar, bir də yığcamlaşdırıram.
Təbii ki, bu bölməni, məsələn, 5-ci gün qoşulan şagirdlər hamıdan eyni səviyyədə soruşanmaram. Məsələn, deyirəm, 10-cu, 11-ci sinif şagirdlər bilirəm ki, bunu bilməlidir hökmən. Ona bu sualı verərəm. Amma 7-ci, 8-ci sinif şagirdinə və yaxud da 9-a təzədən keçən şagird bunları hələ qarışdıra bilər. Çünki o hələlik rabitənin növləri olaraq polyar, qeyri-polyar öyrənir. Təəssüflər olsun ki, demin sualların hər məsələn 20-30 sualının birində olur belə bir söhbət ki, molekul olaraq polyardırmı, qeyri-polyardırmı? Molekulun polyar və qeyri-polyar olduğunu da bilməlisiniz. Yenə deyirəm, çəkən bir tərəf varsa, yəni elementin baxırsınız qrupun nömrəsinə. Element 6-cı qrup elementidir. 6 dənə valent elektronu var Nərgiz. 6 dənə elektronun əgər hamısını sərf etmirsə, bunu çəkən tərəf var, olur polyar. Əgər hamısını sərf edirsə, burada heç birinin arasında molekul olaraq yəni taxılıq yoxdur, qeyri-polyar olur. Bu da vacib olan hissələrdən biri. Aha, indi görək burada nələr yazıb. Polyarda uşaqlar paxıllıq olduğuna görə dipol səs var uşaqlar, səsləri bağlayaq. Polyar molekullarda uşaqlar paxıllıq olduğuna görə dipol anlayışı var. Dipol da qütbləşmə deməkdir. Bayaq SO2-ni çəkəndə bax geri qaytarıram bir dənə. SO2-ni çəkəndə görsən ki, biz bunu dedik çəkim hissəsi də. O çəkimi qütbləşmə kimi adlandırıb. Yaxşı, dipol odur. Yadda saxlayırsınız ki, nəzəri olaraq polyar molekullarda qütbləşmə olacaq. Paxıldılar axı, yaxşı. Dipol da qütbləşmə deməkdir. Bu da belə. İndi keçirik nəyə? Burada bir neçə nümunələr yazıb H. Ümumiyyətlə 2 dənə atomu olan, ayaqlarına baxın 2 dənədir də H, flor, H, xlor, H, yod və s. 2 dənə atomu olan bu belə tipli elementləri də biz götürürük adətən molekul olaraq polyar molekul. Çünki belə deyək də, flor özünə tərəf çəkir də, Gülay, xlor özünə tərəf çəkir. Məsələn, H2O-nu bir dənə təhlil edək, H2O-nu. O yazıram, H yazıram, H yazıram. Deyirsən ki, mənim oksigen bayaqdan deyirsiniz ki, 6-cı qrup elementdir, oksigen kükürt. 6 dənə elektronu var, amma ikisini sərf edib. Qalan 4-ü buralardadır, aydındır. Ona görə də burada da yenə nə var? Bəli, polyarlıq var. Məsələn, yenə H2S verib. H2S-də H yazıram, S yazıram, H yazıram. Kükürdün 6 dənə elektronu var, valent elektron. İkisini sərf edib, qalanları təpələrdə durur da, təpədə aşağıda. Yəni, burada da polyarlıq var. Aydın oldu, bu şəkildə NH3-ün özü. NH3 çəkirəm, NH. Deyirsən ki, mənim azot 5-ci qrup elementidir. Burada rabitə yaranmasında üstünü sərf edib, ikisi göydə qalıb. Burada polyarlıq var. Bu şəkildə gedə-gedə dururuq. Yaxşı. Adətən, məsələn, bax, bir dənə CH2 xlor 2-yə baxaq. C yazıram, uşaqlar. CH2 xlor 2. Bax, hətta birinci CH4-dən başlayıram. CH4. CH4-ü çəkəndə altdan çəkirəm qırmızı qələmdən. C, H. H-ın biri burada, biri burada, biri burada, biri burada. Bilirsiniz, metandır da bu. Karbon neçənci qrup elementidir, Gülay? Karbon neçənci qrup elementidir? 4-cü qrup. 4-cü qrup elementidir. Uşaqlar, karbon 4-cü qrup elementidir. 4 dənə elmir valent elektronu var və burada rabitənin yaranmasında birini buna, birini buna, birini buna, birini buna. 4-ü də eyni elementlər sərf edib də. Burada səncə, yəni polyarlıq varmı səncə elmir? Molekul olaraq polyar molekuldumu? Bəli. Bax, bir dənə ağ vərəq qaçıram, diqqətim burada olsun. Yalandan bəli demə. Bax, bir dəqiqə. Karbon dedim, neçənci qrup element? Hə? Kovalent rabitə. Rabitəni soruşma, rabitə qaldı. İndi molekula baxırıq. Bax, karbon 4-cü qrup elementidir. Dedim ki, 4 dənə H-la birləşib. Elə deyilmi? H. Rabitə olaraq yenə not yazıram. Rabitə olaraq deyirsən, nə day müəllim rabitə olaraq bu? Paxıllardır da, hamısı CH. Nədir rabitə olaraq? Polyardır. Polyar, kovalent rabitə. Molekul olaraq baxanda isə deyirsən, ay müəllim, bu C-nin 4 dənə nəyi var? Valent elektronu var. Çünki NS2, NP2-dir də, elə deyil mi Elmir? 4 dənə valent elektronun birini buna, birini buna, birini buna, birini buna. 4-ünü də eyni elementə qarşı sərf edib. Burada səncə paxıllıq olar mı? Bunu çəkən, dartan başqa bir yeri yoxdur axı. Qütbləşmə yoxdur. Molekul olaraq deməli bu nədir? Molekul olaraq qeyri-polyar molekuldur. Qeyri-polyar molekuldur. Ancaq və lakin Əsra neçənci sinif idin Əsra sən? 11. Əsra, bax məsələn bu karbon. Əsra neçənci? Ona keçdin, hə. Əsra, bax məsələn bu karbon tam 2 dənə H-la birləşib. Yox, 3 dənə H-la birləşib, bir dənə də xlorla birləşib. Burada isə uşaqlar, yenə karbon 4 dənə valent elektronu var.
birini buna, birini buna, birini buna, birini buna sərf. Amma burada sərflədiyin elementin biri fərqlidir. Görürsünüz, xlordur. Burada sizcə paxıllıq, kütləşmə ola bilərmi? Gülay fikrin nədir? Kütləşmə olar? Olmaz. Uşaqlar, eyni elementə sərf eləyəndə kütləşmə olmadı da, qeyri-polyar molekul oldu, elə deyilmi? Eyni elementə sərfləşsin. Burada Xlor da var, xlor var. Xlora doğru çəkim olacaq. Xlor özünə doğru çəkəcək. Burada artıq kütləşmə olduğuna görə polyar molekul götürəcək. İndi səslər hamı yenə zəhmət olmasa bağlasın. Bir neçə nümunəyə də təzədən baxaq. Bax, məsələn, burada qeyd eləyib özü. Tutam yazıb CH xlor 3. Niyə belə yazıb? Bax, CH biri burada, xlor biri burada, xlor biri burada, xlor biri burada. Əgər kimi deyək ki, Elmir, əgər bunun hamısı xlor olsaydı və karbon 4 dənə belə deyək də elektronu var, 4-ünü də xlora sərf eləsəydi, paxıllıq olmayacağı üçün qeyri-polyar molekul olacaqdı. Amma birini hidrogen verəndə istər-istəməz fərq olduğuna görə burada olacaq polyar. Başa düşdünüz? Polyarla qeyri-polyar da budur. Və ayaqları eyni olanlar var. H2, N2, P4, S8 falan. Bunların hamısını da avtomatik olaraq qeyri-polyar götürəcəksiniz. Mənə desin görüm, burada kim var idi? Bayaq görüm qızın adı nə idi? Fidan. Fidan, bor H3-ə baxaq. Fidan, eşidirsən? Bor H3-ə baxırıq. Eşidirsən Fidan? Bor, aha. Bor bilirsən ki, bax, borun qrupu yadındadır mı? Neçənci qrupdur bor? Dövrü cədvəldə. 5. Sıra nömrəsi 5-dir. Hə, aysa 3-cü qrup elementidir. İndi bax, burada bor 3 dənə H-la birləşir. 1H, 2H, 3H. H-larını da yazıram. Deyirsən, ay müəllim, bunun 3 dənə valent elektronu var idi və üçünü də eyni elementə sərf edib. Bu zaman səncə kütləşmə olar yoxsa yox? Təbii ki, olmaz da. Olmaz məndə. Bəli, molekul olaraq nə götürəcək? Molekul olaraq kütləşmə qeyri-polyar molekul götürəcək. Yox, məsələn deyirəm, tutalım deyirəm. H-ın birini silirəm, yerinə başqa bir element qoyuram. Nə flordan falan nəsə qoyuramsa, arasında polyar olur. Yaxşı? Bəli, bəli. Yenə bir dənə buna baxaq. Yaddan çıxarmayın, çox vaxt testlərə bu düşür. Yəni ayaqları eyni olanları da götürürsünə qeyri-polyar. Yaxşı. İndi uşaqlarımızın sayı azaldı. Pes etdilər yəqin polyar, qeyri-polyarı deyəndə. Əsmər. Əsmər neçənci sinifsən, Əsmər? Tapşırığa baxardıq. Əsmər. 11-ci sinif. Əsmər, gəl bir yerdə baxaq bu test tapşırığına. Görək nə istəyir bizdən. Digər uşaqların səsini bağlasın, yerdən cavab verməsin. Deməli, Əsmər, deyir uyğunluğu müəyyən edin. Bizə polyar kovalent rabitə, bax, molekul demir, rabitə, bildiyin paxılı, qeyri-paxılı elementlər. Bir də qeyri-polyar kovalent rabitənin maddələri istəyir. Birinci olaraq CO2-ni verib. Mən CO2-nin şəklini atsam, bilirsən ki, CO2-nin şəkli, bilirsənmi, bu formadadır da. Səncə, burada rabitə hansı rabitə olar? Dərs mən yorulanda bitəcək, qızım, xərcə. Deməli, hansı olacaq? Polyar, çünki paxıllıq var. Çünki oksigen və karbon ayrı-ayrı elementlər. Bu getdi bura. A-nı yazdım bura. Sonra H2 gəlir. H2-də hansı olacaq? Qeyri-polyar. B-ni yazdım bura. Sonra indi gəl C-yə baxaq. C-də, bax görüm, adın nədirsə, yadından çıxdı, xərcə deyəcəm indi sənə. Adın nədir? Əsmər, hə. Bax, burada Əsmər, görürsənmi, həm karbon, hidrogen arasında rabitə var. Karbon, hidrogen arasında rabitə bilirsən nə rabitəsidir? Polyar arasında qeyri-polyar. Polyar, ayrı-ayrı elementlərdə polyar, eləmi? Burada həm polyar da var, həm də qeyri-polyar var. Ortaq olduğuna görə mən C-ni hara yazıram? Ortadakı 2-yə, yaxşı? Sonra gəlirəm azot. Azotda hansı rabitə olar? Eyni elementlər olanda arasında hansı rabitə olur? Qeyri-polyar. Dında yazıram bura. CH4-də hansı olacaq, Əsmər? Yox, CH4-ün şəkli budur. CH. Yəni, hamısı da nədir? Nədir bunların? Polyarlardır da. Yaxşı mı? Ayrı. Aha. Edə gedir bura. Amma niyə mən C-ni ortaya yazdım? Çünki deyəsən, həmən C-də karbonların arasındakı olan ortaqdır deyən bunu qeyri-polyar götürdüm. Karbonla hidrogen arasında polyardır deyən, yəni hər ikisinin var burada, yaxşı? Belə. Sonra. Saat neçədir ki? Mən bir sual verə bilərəm. Bir, adın nədir? Özünü təqdim elə görüm. Fidan Qasımlı. Hə, denə Fidan. Aha, orada yazdığı biz S2H2-ni yazdığı biyaqları. Orada molekul olaraq qeyri-polyardır. Molekul olaraq bəli. S2H2 şəkli. S2H2 hansı maddədir? De görüm hələ. Titan idi məncə. Nə? Eşitmədim.
Etan, Yox. etandır. Uşaqlar C2H2-nin adı nə idi? Yadınıza salın görək. Asitlen. Asetilen, bəli. Asetilen. C2H2 asetilendir. Bax bu formadadır. Bəzi maddələr var ki, Aferin. fidan. Bax bunları artıq dərinə gedə bilmirsən də məcbursan əzbərləyəsən. Bax burada nə qeyd edib? Yazıb ki, hani bu qeyd yeri. Deyir, əgər molekulda kütləşmə baş vermirsə, həmin molekula nə göstərir? Qeyri-polyar. Bax məsələn mən 2 dənə ayağı olanları sənə açıb sübut yəni göstərmədim də. Dedim eləcə yadda saxla ki, qeyri-polyardır. Amma bax məsələn berelyum olanlardır, bor olanlardır. Bunların sübutu var da. Şəkil olaraq açdıq göstərdik. Məsələn, karbon xlor 4-də. Dedik ki, hər tərəfində xlorlar olarsa, eyni elementləri sərf edir deyən 4 dənəsini yenə götürsən qeyri-polyar. Aydındırmı? Amma məsələn, tutalım deyək ki, karbon qazı CO2. CO2-nin şəklini bax bu şəkildə çəkirəm. Deyirsən ki, hə müəllim, burada CO2-də. Yenə karbon 4 dənə elektronu var. 4-ün də hansı elementə qarşı sərf edir fidan? Yenə oksigenə qarşı götürəcəksən qeyri-polyar. Amma C2H2-də bax o qaydanı tam deyə bilmirik. Bunu tam şamil eləyə bilmirik də. Adətən bunu çaşdırıcı sual olaraq da düşür topulda. Yadda saxlasan qeyri-polyardır. Yaxşı? Yəni bunun tam Oldu açıqlamasını deyə bilmirik. Bax bir C2H2-də var bu qayda, bir də C2H4-də. Çünki bunların arasında 2 qat rabitə, 3 qat rabitə var. Bunu tam izah eləmək mümkün deyil. Özümüzə də belə izahını verməyiblər. Sadəcə olaraq əzbərləmişik ki, hə, topulda çaşdırıcı sual olaraq düşüb bu. Sınaqlarda falan, bilmirəm, sınaqlara gedirsən, Göyəzən var, nə bilim, siz hansı rayondasınız, hər rayonun sınaqlarını çaşdırıcı sual olaraq salırlar. Yaxşı, bax, C2H, yaxşı ki dedin, toxunmamışıq buna. C2H2 ilə C2H4 uşaqlar yadınızdan çıxarmayın. O ayaqları 2-2 olanlar var, xlor-2, flor-2. Onlar kimi qaydasız yadda saxlayın ki, qeyri-polyardır. Amma qalanlarını tapmaq olur, özünüz tapa bilərsiniz. Yaxşı? Hətta burada məsələn bir maddə verib, bayaqdan gözüm ona sataşıb, bunu səhv verib. CH2 xlor-2 verib. Bu mümkün olan bir şey deyil. Bir karbon düşün. Ətrafına 2 dənə ay yox, CH2, hə, ola bilərmiş. Elə bildim. Rabitənin sayı düz gəlmir. Hə, ola bilər. Bax, elə bildim rabitənin sayı düz gəlmir. 4 bax görürsüz karbonun deyir 2 dənə xloru var, 2 dənə H-ı var. İndi bax bunu fikirləşəndə deyirsən ki, mənim 4 dənə elektronu var, 4 dənə axı karbon 4-cü qrup elementidir. İkisini hidrogenə sərf edib, ikisini xlora sərf edib. Baxanda məntiqlə götürəndə deyirsən ki, axı bərabərlik var, ikisini hidrogenə, ikisini xlora da. Necə qütbləşmə olsun? Amma görürsən polyar kimi götürüblər. Bəziləri var ki, əzbərləməlisən, yaxşı fidan. Amma CH xlor falan tapmaq olur. Hə? Orada xlorun özlərində elektronları var. Ona görə məncə polyara gedirdi. Çünki özünü cəzb edir qütb olaraq. O da ola bilər. Yəni qaydamız əslində nədən ibarət? Qaydamız o idi ki, tutal üçünü birinə sərf edib, bax üçünü H-a sərf edib, birini xlora. O xlor orada fərqlilik yaradır deyən götürdük polyar. Və yaxud da aşağıdakına bax, üçünü xlora, birini hidrogenə. Bu onun tərsidir də. Burada üçünü xlora, birini hidrogen. Bu da, yəni qütbləşmə var. Amma CH2 xlor-2-də ikisini hidrogenə, ikisini xlora. Ona görə biraz müəmmalı qalır da. Ola bilər bəlkə sən dediyin kimidir. Bax bir onu yadda saxlayın xüsusi olaraq. Bir C2H2-ni, bir də C2H4-ü. Yaxşı? Bu belə. Amma topulda 100% ki, indi təzə çıxan topulunu hələ uşaqlarla təzə işləyirik. Bilmirəm varmı, yoxmu? Bizim işlədiyimiz vaxtın topullarında xüsusilə o bənövşəyi rəngli topullar var idi uşaqlar. Bilmirəm köhnə uşaqlardan varmı? 2019-un testi. Orada bir sualın bir neçə variantı belə deyək də, bir tip sualdan 5 dənə var idi. İndiki topluğumuz nətərdir? Bir tip sualdan uzağı 2 dənə sual var. Amma köhnə topluqlarda çox sual sayı, qalın idi kitablar. Orada yəni bu tipli suallar çox idi. C2H2-ilə, C2H4-ü çaşdırıcı olaraq verirdilər. Ona görə yadınızdan çıxarmayın. İndi bunu qurtardıq. Keçək indi nəyə? İndi keçirik donor akseptor rabitə mexanizmi. Biz bayaqdan danışdığımız o rabitə var idi, kovalent rabitə uşaqlar. Hansı ki, məsələn, Aygül dedi, müəllim H1-ni verir, o biri H-da birini verir. Bunlar arasında rabitə yaranır və yaxud da H1-ni verdi, flor birini verdi, yenə rabitə yarandı. Bunlar, uşaqlar, ortaq elektron cütü hesabına. Görürsünüz, hərəsi birini verdiyinə görə ortaq elektron cütü. Buna digər adını mübadilə deyirlər. Mübadilə. Elektron mübadiləsi hesabına yaranan kovalent rabitədən danışırdıq. İndi isə rabitənin hansı növünü öyrənsiniz? Donor akseptor rabitəsi. Baxın, bir dənə əvvəlki səhifəyə qaydaq. Əvvəlki səhifəyə. Burada şəkillərə diqqətlə fikir verin. Baxın, cədvələ. Yazıb ki, kovalent rabitə iki yerə ayrılıb. Mübadilə mexanizmi ilə yarananlar, hansı ki, qeyri-polyar, polyar bunlar içərisində danışırdıq. Bir də donor akseptor mexanizmi. Donor akseptor mexanizmi çox vacibdir. Hamı diqqətlə qulaq assın.
İndi bilənlərin də adını çəkəcəm, bir yerdə təhlil eləyək. Aha. Donor akseptor mexanizmi. Elə bayaq mənə sual verən qızın adı nə idi? Görüm. Profildə doktor olan qızın adı nə idi? Fidan Hə, müəllimə. Fidan, sənlə danışaq. Bax, donor akseptor rabitəsini tutan yoldaşlarımıza izah eləmək istəyirik. Hardan başlayaq, necə başlayaq? Nə deməkdir? Əvvəl onu da görüm. Donor nədir, akseptor nədir? Bilirsənmi bu mövzunun bu hissəsini? Bəli, biologiya ilə də bağlanır. Donor alanda akseptor yəni verəndir də. Yəni belə deyim də, donor verən, akseptor alandır. Aha, yerini dəyişmişdim bayaq. Donor verir. Çünki məsələn, tutan deyirəm, əməliyyat olunmasıdır, böyrəyi çatışmır, deyir, serialları falan görmümsün, deyir, uyğun donor bulundu. Donor nədir? Verəndir, yaxşı. Donor verir, bəli, donor verir. Nəyini verir, Fidan? Elektron cütünü. Bəli, elektron cütünü verəcək. Deməli, qoy cüt çəkməyə çalışaq. Elektron cütünü verən olacaq donor. Akseptor nədir? Nə verir akseptor? Boşdur, yəni alan. Bəli, akseptor alır. Bunun sadəcə qutusu var. O kvadratı var. Sadəcə orbitalı var. Aha. İndi uşaqlar testlər, yəni bu mövzular əslində daha dərin mövzulardır. Orta məktəbdə biz səthi öyrənirik də. Orta məktəbdə 3 dənə maddə görürük. Uşaqlar, biri hansıdır? Fidan, biri CO maddəsidir, eləmi? Dəm qazı. O birilərini də görüm hansıları bilirsən? NH3 olmadı səhvim. Hansıydı? 3 olan hidroksonium iyonuydu deyəsən. Hə, biri amonium iyonu, bir də hidroksonium iyonudur. H3O. Bəli. Aygül, sən buraları keçməmsən, amma diqqətlə qulaq as, yaxşı? Deməli, CO-dur, NH4, bir də H3O-dur. Və uşaqlar, bir də testlərdə düşür nə? NH4-ün olduğu bütün duzlar, Fidan. NH4 xlor, NH4 SO4. NH4-ün nə görsən, götürəcəksən donor akseptor mexanizmi ilə, yəni orada rabitə var. Aydındır. İndi gəl baxaq. Bir də testlərə nə düşür, uşaqlar? Bu maddələrdən, Fidan, sən də görün mənə, hansı element donordur? Mən bunu necə yadda saxlayırdım? Donor sözünə yadda saxlayırdım. Orada oksigen olacaq, bir də azot olacaq, o birisində də oksigen olacaq donorlar. Bəli, elə biz də elə yadda saxlayırıq. Deyirik ki, bax burada O var. Elə, yəni harda ki oksigen varsa, oksigen elementidir. Harda azot varsa, azot elementi verəndir. Yəni burada da oksigen var deyən, oksigen elementi verəndir. İndi gəlin dərindən baxaq. Birinci hansına baxırıq? NH4 iyonuna baxırıq. Eləmi Fidan? NH4 iyonunun uşaqlar adı nə oldu? Yadınızda saxlayacaqsınız. Ammonium iyonudur. Normalda biz NH4, belə deyək də, NH3 maddəsi tanıyırıq. Amonyakdır. Normalda tanıdığımız maddə amonyakdır. Və Aygül, NH4 deyilən maddə yoxdur. O iyondur, yaxşı. NH4 deyilən maddə yoxdur, o sadəcə iyondur. Amma NH3 bilirəm də amonyakdır. Və biz Fidan deyirik ki, bir də söz soruşum. Fidan, sən Gülayın bacısı Fidansan? Yoxsa? Xeyr. Hə, yox, onda mən qarışdırmışam. Aha. Burada azotun valentliyi neçədir Fidan? 3. 3 valentlidir. Amma valentliyi 3. Bəs dərəcəsini bilirsən, dərəcəsini də görüm. Dərəcəsi bilmirəm. Hər hidrogendən bir dənə elektron qoparır, olur -3. Dərəcəsi də -3-dür. Və indi NH4-ə baxır. Çünki nəyə görə yazıram? Testlərdə uşaqlar istəyir bu il 11-in materialını keçdiyim uşaqlardan var da, burada Elmir var, nə bilim, Gülaydır, Aytəndir. Onlarla biz azotlu üzvü birləşmələrə keçmişdik. Orada da bu qaydanı toxunmuşduq. Yadınıza gəlir, nitro birləşmələr, aminlərdə o oksiləşmə dərəcəsi anlayışı. Eyni şəkildə, Fidan, bax, NH4-ü də çəkirəm indi. H-ın biri burada, H-ın biri burada, H-ın biri burada. O biri H-da bilirsən ki, suyunu H-dır da, yəni sonradan yaranmış iyon halında olan H. Və burada da sadəcə valentlik dəyişir. Olacaq valentliyimiz neçə? 4 dənə xətt olduğuna görə 4 valentdir. Ancaq və lakin dərəcəmiz dəyişməyəcək. Yaxşı, testləri çünki çaşdırıcı sual olaraq düşür. Dərəcəmiz neçə olacaq? -3 olacaq. Və uşaqlar, həmişə yadda saxlayın. O Fidanın dediyi qayda çox qəşəng qaydadır. Yadınızda saxlayın. Donor sözündəki ono sözündən yadda saxlaya bilərsiniz ki, yəni elementlərdə, tutam NH4-də azot var deyən donorumuz azotdur. Həmişə yadda saxlayın. Donordan akseptora doğru gedəcək. Yaxşı? Donordan akseptora doğru keçəcək. İndi testlərdə nə tipli suallar düşür? Gəlin onlara toxunaq. Gülay buradadır mı? Mənim 9-cu sinif kitabında bunlar düşəcək. Dəqiq bilmirəm. Elə bir kitabın birinci hissəsini buraxmışlar, ikinci hissəsini yox. Ola da bilər, olmaya da bilər. Amma bilməlisən. Sən çünki olimpiadalar falan gedirsən də, sənə ehtiyac olacaq.
Qulaq as, yaxşı? Onsuz da sizin dərsliklərinizi elə günə salıblar ki, yəni belə deyək də, kitabda olmasa belə testlərdə olur, iş dəftərinizdə olur, nə bilim iş dəftərində olmasa başqa bir testdə olur. Şahin İbrahimovun Rıfımı kitablarında olur. Ona görə bilməlisən. Aha, nə deyəsiydim? Gülay burdasanmı? Gülay. Bax burada, Bəli, buradayım. aha, nə tipli suallar düşür? Deyir ki, testlərdə uşaqlar, amonium ionunda, yəni NH4 müsbət ionunda donor atomun, baxın sual belə, donor atomun neçə elektronu, Aytən, daha doğrusu Gülay, neçə elektronu rabitə yaranmasında iştirak edir? Rabitə yaranmasında iştirak edir. Deyirsən ki, müəllim, burada, bax, birinci rabitəmizdə hidrogen birini verir, azot birini verir. Hidrogençiləri qaranan göstərirəm, ona işimiz yoxdur. Elə, bax, hər hidrogen burada birini verir də. Elə deyilmi Gülay? Amma o axırıncı hidrogen vermirsin ki, Bəli. o kasıbdır. Sonradan o azotdan tələb eləyib. Başa düşdün? Ona nöqtə qoymuram qara Bəli. nöqtə. Azot birini buna verdi, birini soldakına, birini aşağıdakına. Amma bu biri rabitəyə neçəsini verir? Bu biri rabitəyə ikisini də bu verir. Çünki bayaq qızımız nə dedi Fidan? Dedi ki, müəllim, donor verəndir də, ikisini də bu verir. Yaxşı, bu hidrogen kasıbdır, boş, cibi boşdur da, yaxşımı? Yoxdur bunun. Sadəcə boş orbitalı var. İndi sualımızın cavabı nə oldu? Amonium ionunda donor atomunun neçə elektronu rabitə yaranmasında iştirak elədi? Sayaq görək. 1, 2, dənə. 3, 4, 5 dənə. Bəli. Donor atomun deməli 5 dənə elektronu, qoy görüm niyə yazmadı. 5 dənə elektronun rabitə yaranmasında iştirak edir. Bəzən də düşür ki, axı azotun bilirsən ki, normalda neçə dənə elektronu var? Atom sayı, proton sayı nə qədər? 7 dənədir də. 7-dir. Məsələn, indi tam bölünməsə belə o biri maddələrdə düşür. Məsələn, NH4-də soruşmaz, CO-da falan soruşa bilər. Deyər, məsələn, iştirak edən elektron sayı ümumi azotun sayının neçə faiz, azotun elektronlarının neçə faizini təşkil edir? Bax, belə tipli suallar da düşür. 100. Yəni bu tipli suallar düşür. Yaxşı? Bax, bunlara fikir verirsiniz. Və yaxud da bir dənə belə bir sual düşür uşaqlar. Deyir ki, bax, buranı silirəm. Bax, bu 5E/7-in. Qoy silim bir dənə buranı Gülay. Deyir ki, Gülay. Bəli. Silməyə çalışıram. Dayan görüm bir dəqiqə donub. Hə. Bir də belə bir sual düşür. Buraları sildim hamısını. Deyir ki, amonium ionunda Gülay. Donor atomunun bayaqki kimi rabitə yaranmasında iştirak edən elektron sayı deyir. Hansı ki, tapdıq neçə? Söhbət neçədən getdi? 5-dən də elə. Deyir, bax, Bəli. bu ionun cəmi elektron sayının neçə faizini təşkil edir? Bu ionda, Fidan, diqqətin burada olsun, bu ionda cəmi görək neçə dənə elektron var. Azotda kömək üçün verib 7 dənədir. Hidrogenin birində bir dənə elektron var. Cəmi neçə dənə elektron oldu burada? 8. 8. Niyə 8 olsun? Azot 7 dənədir. Hidrogen axı 4 dənə yazmışam. 4 vur 1, 4, 11. Hə, 4 dənədir, 11. 11. Bəli. Amma birini təpəsinə müsbət 1 qoymuşam. Yəni bir elektron da çıxıb. Neçə dənə elektron oldu? 10. 10. 10. Yəni bax bu tipli sual köhnə topulda var idi. Bənövşəyi topulda. İndi bilmirəm təzəyə saldılar yoxsa yox. 5 elektronu bölürsüz 10-a, vurursunuz 100-ə. Sualın da şərti bu idi. Deyir ki, 50. kim idi müəllim deyən? Mən müəllim demədim, 50 50 dedim, dedi. Hə, tamam, yaxşı Aygül. Deməli, yenə deyirəm, sualın şərti nə imiş? Aygül deyir, bu amonium ionu var, NH4. Deyir, orada donor atomu, yəni azotun rabitə yaranmasında iştirak edən elektron sayı bu ionun obş elektron sayının neçə faizini təşkil edir? Obş elektronu tapanda deyirsən, ay müəllim, azotda 7 dənədir, hidrogen də 4 vur 1, 4 dənədir, cəmi 11-dir, birini də görsən başına müsbət qoymuşam, çıxıb 10 dənə elektronu var imiş. Bax, bu da belə tipli sualda qabağınıza çıxa bilər. Bunu bildiniz yəqin ki. Sonra keçirik hansına? Keçirik. Bax, burada özünüz oxuyacaqsınız. Bayaq demişəm şifahi şəkildə. Ox həmişə donordan akseptora doğru yönəlmiş olur. Sonra nə idi? Fidan, qulaq as görün. Bax, nə yazıb? Donor akseptor rabitəsi yarananda deyir, donor atomun valentliyi bir vahid artır. Məsələn, NH3-də Fidan 3 valentli idi. NH4-də görsən 4 valentli idi. Amma bayaq mən sənə nə dedim? Dedim, dərəcəni nə etmirsən? Dəyişmirsən. Hə, dərəcə dəyişmir. H2O-da valentliyi 2-dir. Çünki belə deyək də, oksigenin ətrafında 2 dənə H var, elə deyilmi? H. Dərəcə də mənfi 2-dir Fidan. Amma H3O-da artıq H-ın biri də peyda olunub. 3 dənə valentli olub. Amma dərəcə yenə də nə eləməyib?
Dəyişməyib. Bax, bunu yadda saxlayırsınız. İndi keçək görək burada nədən danışır? Hidroksonium ionu, H3O. İndi H3O-nu çəkməyə çalışırıq. Görək H3O-da vəziyyət necədir? Deməli, ağ vərəq götürək. H3O-da. Aha, buradan bir nəfərin adını çəkim yenə. Görüm kim var burada. Kim var? Gülbəyaz. Nə qəşəng adım var? Gülbəyaz. Neçənci sinifsən ay Gülbəyaz? Xanımımız da burdadır. Gülbəyaz. Ya da Xədicə. Hələ Bəli, müəllim. kimdir qoy görüm. Gülbəyazmı? Hə. Neçənci sinifsən Gülbəyaz? 9-a keçdim. 9-a getdin. Yaxşı. Qulaq asırsan bayaqdan yoxsa yox? Bəzən Wi-Fi kəsilirdi, çıxıb girirdim. Yaxşı. Gəl indi eyb yox. Kömək edəcəm, bir yerdə təyin eləyək. Bax, hidroksonium iyonu nədir? H3O-dur. İndi sənin də kitabın təzə kitablardandır. Toxunulmayıb da bu il belə şeylər, amma qəbulunuza düşəcək. Ona görə bilməlisən. Deyirsən ay müəllim, biz H2O-nu öyrənmişik. H2O nədir? HOH, eləmi? H3O-da isə Gülbəyaz, bir dənə hidrogen sayı çoxalıb. Artıq oksigen neçə valentliyi var? 3 dənə xətti var deyə 3 valentlidir. Bunların Gülbəyaz, ikisi normal yolla yaranıb. Yəni hidrogen birini verib, oksigen birini verib. Yəni hidrogen birini verib, oksigen birini verib. Amma üçüncü rabitədə oksigen donor olub, ikisini də verib. Hidrogen isə boş olub. Yaxşı, hidrogen heç nə verməyib. İndi sual olaraq sənə belə bir sual verirəm ki, burada əvvəla deyə görüm, donor atom hansıdır? Donor səncə hidrogendir yoxsa oksigendir? Deyirsən ay müəllim, biz qayda öyrəndik ki, donor sözündə olan hərflər o-nu oydu da. Oksigeni görürsən. Yəni oksigenimiz donor olacaq. Yaxşımı Gülbəyaz? Bəli, donor. Aha. Bəli. Və oksigenin səncə neçə dənə elektronu burada belə deyək, rabitə yaranmasında iştirak edib? Deyirsən ki, müəllim, görürəm ki, oksigenin biri burdadır, rabitə elektronun biri burdadır, ikisi də burdadır. Cəmi neçə dənə elektron iştirak edib? 4 dənə. 4 dənə elektronu iştirak edib. Aha. Məsələn, bu rabitənin ümumiyyətlə yaranmasında, bax bunun içində opşu, bax burada. Cəmi neçə dənə səncə elektron iştirak edib? Opşu cəmi. Sayaq bir yerdə. 3 dənə. Bax biri bu, 3 opşu. Rabitə demirəm, elektronlar. Sən rabitəni desən 3 dənə, onda hərəsində 2 səhv olanda 6 dənə götürərəmmi? Bax 1, 2, 3, 4, 5, 6. Cəmi opşu 6 dənə elektron rabitə yaranmasında iştirak edir. Mən də sual verə bilərəm ki, yaxşı, neçə faizini təşkil edir? Deyirsən, müəllim 100-ə də vuraram, faiz taparam. Aydındır, bax bu tip suallar yəni qabağımıza çıxa bilər. Sənə əsas burada var. Mən 3-də 200 eləyir. O da böləndə nə qədər eləyir bilmirəm. Olsun. Yəni təqribən deyirəm ki, bu tipli suallar düşür. Yəni orada şagirdin Aygül bilməli olduğu əsas məqam donor atomu tanımalıdır və neçə dənə elektron iştirak etdiyini bilməlidir. Yaxşı? Bu da belə. De görüm. Mənim 66-dan 3-də 2 eləyir. 66-dan Hesabladın. Hə. İndi gəlin bir dənə CO-ya da baxaq. CO-ya da Xədicə burdasan. Xədicə ilə baxaq. Xədicə. Neçəncisən Xədicə? CO. Mən 8-ə keçsəm. 8-ə keçsin. Sən hələ balacasan. Amma eyb yox, baxaq. Qulaq assın biraz. Nəsə öyrənibsən biraz da olsa. Xədicə, bax. Mən öyrəndim. CO-da normalda belə deyək də, oksigenin 2 dənə valentliyi olur deyə 2 xətt çəkirəm. Bir də əlavə olaraq belə bir xətt çəkirəm. Çünki bu donor akseptor rabitəsi var da. Donor akseptor rabitəsi olduğundan oksigen elə bilir donor rolunu oynayır. Elektron cütünü birini bu verir. Aydınmı? Yəni burada 2 dənə elektron oksigen paylaşır. Digərlərində isə normal qaydaya uyğun olaraq birini bu verir, birini bu verir. Yəni birini bu verir, birini bu verir. İndi sən də görün mənə oksigen cəmi neçə elektron iştirak elədi? Oksigenə məxsus. Deyirsən mənim oksigenə məxsus bunlardır. Cəmi neçə elektron iştirak elədi? Xədicə. 4 dənə. 4 dənə. Yəni sual düşə bilər ki, donor atomu neçə elektron iştirak eləyib? 4 dənə elektronu iştirak eləyib. Bax bu da belə. Burada da uşaqlar özləri qeyd edib. Mən əzbərləmək tərəfdarı deyiləm, indi özünə çəkib baxıram. Deyir NH4-də bayaq tapdıq azotun 5 dənəsi, CO və H3O-da isə yəni donor atom oksigenində oksigenin 4 dənə elektronu iştirak edir. İndi yaxşı. Sual verirəm burada kimə? Tapşırığa baxacaq burada Gülüstan. Gülüstan neçənci sinifsən? Əl qaldıran görüm kimdir? Ayın hansı ayansan sən? Tanıyıram səni yoxsa yox? Mən keçən qoşulurum Keçən- sizə riayət edin. Hə.
Onda oxu görüm Ayan. Sofiyeva Ayansan sən? Oy, hara getdim? Əhməd. Eləmi? Aha. Hə, sən test tapşırığın neçənci sinifsən Ayan? Yadımdan çıxıb sən nə sinifin? 9-dan 10-san. 9. Aha. Test tapşırığımızı oxu görək nə deyir Ayan? Donor akseptor rabitəsi yoxdur. Burada mən NH4 OH-da yoxdur. Baxaq görək. Bax, bayaq biz belə bir qayda dedik. Dedik NH4-də var elə, bayaq çəkdik şəkildə. Adı ammonium iyonuydu. Sonra CO axırıncı dəfə danışdığımızda Xədicə oxudu. NH4-ü bayaq kim oxudu? Görüm, deyəsən Fidan oxudu. CO-nu Xədicə oxudu. H3O-nu da oxuduq. Gülbəyaz səhv etmirəmsə oxudu. Bir də dedim ki, NH4-ün böhründə nə olursa olsun, NH4 xlor olsun, NH4 brom olsun, NH4 OH olsun, onlarda da var. Olmayan uşaqlar NH3-dür. Çünki bu normal qaydaya uyğun yaranıb. Bir dənə N, 3 dənə H. Hərəsi öz elektronunu verərək yaradıb. Yaxşı, Ayan. NH3 donor akseptor rabitəsi yoxdur. Yadda saxlayırsan, NH4-ün böhründə nə olursa olsun, avtomatik o donor akseptor rabitəsidir. Ancaq NH4-dür, CO-dur, H3O-dur. Bunları da bayaq qaydada danışdıq da. Onlardan da var. Yaxşımı? Burada donor akseptor rabitəsi olmayan D bəndi olacaq. Yəqin ki, hamıya aydın oldu. Mən misal verə bilərəm. Verə bilərsən. Adın da görüm nədir adın? Fidan. Hə, denə Fidan. Mənim orada Y variantında onun quruluşunu necə aça bilərik? NH4 OH-ın quruluşu. Əslində burada bax kovalent rabitə ilə yanaşı ion rabitəsi də var. Təqribən çəkim. Bax NH4-ü çəkirəm. 1 2 3 4. H-larımızı qeyd edək Fidan. Manşetə çıxası görüm yazır mı? Peki gözlə. Şu dəqiqələrimiz azalıb deyə. O yazsın Fidan. Kvadratın içinə alacağam. Bax görünürmü? Üst-üstə düşdü hərflər. Bura müsbət yazıram. Çünki bu ammonium iyonu da bir xətt çəkirəm. Hansı ki bu xəttdə ion rabitəsi olacaq. Və OH çəkirəm. Yaxşı. Burada da Fidan. Məsələn, testlərə düşə bilər ki, hansı rabitələr var? Desəm, mənim 4 dənə kovalent rabitə var. Bax, 1, 2, 3, 4. Elə deyilmi? Bir də burada 5 dənə kovalent rabitə var. Və bir dənə də nəyimiz var burada? Həmçinin ion rabitəmiz də var. Bu ion rabitəsidir. Yaxşı. Çünki burada müsbət hissə ilə mənfi